Əvvəlki videoda biz gördük ki, karbon 4 atomla birləşəndə tetraedrik quruluşlu və 109.5 dərəcəli ideal rabitəli sp3 hibridləşməsi əldə etdik. Əgər siz etiləndəki karbonlardan birinə baxsanız, gəlin deyək ki, buradakı karbona baxırıq. Eyni quruluşlu görməyəcəksiniz. Bu karbonun ətrafındakı atomlar üçbucaq quruluşludur. Əslində bu bütöv molekul 2 ölçülüdür. Bunu tamamilə bir müstəvi üzərində düşünə bilərsiniz. Rabitə bucaqları 120 dərəcəyə yaxındır təxminən 120 dərəcə rabita bucağı. Altından xətt çəkdim bu karbon atomu sadəcə 3 atomla birləşib. Hidrogen, hidrogen və karbon. Buna görə də etilen molekulundakı hər bir karbon üçün sp3 hibridləşmə tapmaq lazımdır. Gəlin elektron konfiqurasiyası ilə başlayaq. Həyəcanlanmış mərhələyə baxaq. 4 valent elektronu təqdim edilən karbonumuz var. 1, 2, 3 və 4. SP3 birdəşmə videosunda biz 4 orbitalı da götürdük və onları 4 SP3 hibrid orbitalı ilə yaratmaq üçün birləşdirdik. İndiki halda isə sadəcə 3 atomlu birləşmiş karbonumuz var. Deməli, sadəcə 3 orbitala ehtiyacımız var. S orbitalını götürdük. Bu dəfə p orbitallardan sadəcə ikisinə ehtiyacımız var. P-lərdən birini və buradan başqa p-nin götürəcəyik. Deməli, p orbitallardan biri hibridləşməyəcək. Orbitaların hər birinin bir elektronu var. Bu artıq S orbitalı deyil. SP2 hibrid orbitalıdır. Bu da artıq P orbitalı deyil. SP2 hibrid orbitalıdır və eyni şəkildə SP2 hibridləşmə. Gəlin davam edək və bu şəkildə yazaq. Fərqli rənglərdən istifadə edək. Bu ümumilikdə SP2 hibridləşməsidir. Çünki biz yeni hibrid orbitalları yaratmaq üçün bir S və 2p orbitalarından istifadə edirik. Burada bu karbon sp2-dir. Və bu karbon da eyni şəkildə. Diqqət edin, p orbitalına toxunmadıq. Bunun kimi bir hibridləşməmiş orbital var. Və yeni hibrid orbitalımızın formasına gəldikdə, gəlin davam edək və biraz daha yer əldə edək. Bu s orbitalını götürürük. Bilirik ki, S orbitalı sfera formasındadır. 2P orbitalı götürürük. Bilirik ki, P orbitalı hantel formasındadır. Bu orbitalları götürürük və onları 3 sp2 hibrid orbitallarına hibridləşdirəcəyik. Beləliklə onların daha böyük ön və daha kiçik arxa dilimi olur. Bucur. Yerində şəkilləri çəkəndə balaca dilimi görməzdən gəlirik. Bu bizə sp2 orbit orbitallarını verir. Faizə gəldikdə isə, burada 3 orbital götürürük və onlardan biri s orbitalıdır. 3-dən 1 yeni sp2 hibrid orbitalında 33% s verəcəkdir. Digər tərəfdən 2 p orbitalımız var. 3-də 2 bizə 67% p verir. 33% s və 67% p. sp2-də sp3-dən daha çox s var. Çünki sp orbitalında elektron sıxlığı növəyə daha yaxın olur. Elektron sıxlığının burada nüvəyə daha yaxın olması barədə düşünürük. Bu isə o deməkdir ki, buradakı daha balaca olan dilimə elektron sıxlığı daha çox olaraq düşünə bilərik. Bunun isə formalaşan rabitələrin uzunluğuna təsir olacaq. Gəlin davam edək. İndi etilən molekul şəklini çəkək. Biz etiləndəki hər bir karbonu bilirik. Əsas hissəni vurğulamaq üçün geri qayıdaq. Bu karbonların hər biri sp2 hibridləşmədədir. Deməli, karbonların hər birinin ətrafında 3 sp2 hibrid orbitalı və bir hibridləşməmiş p orbitalı var. Gəlin davam edək və çəkək. Burada bir karbonumuz var və bu sp2 hibrid orbitallarıdır. Biz onu çəkəcəyik. Bir sp2 hibrid orbitalı var, başqa bir sp2 hibrid orbitalı və bu da başqa biri. Sonra bura qayıdıraq. Və orbitaların hər birini görə bilirik. Davam edək və bunu işarələyək. Hər bir sp2 hibrid orbitallarının içində bir elektronu var. Hər bir orbitalın bir elektronu var. Bu isəyə qayıdıb hər elektronu bucür hər orbitalların içinə qoyacağam. Bilirik ki, o karbonların hər birinin bir hibridləşməmiş p orbitalı olacaqdır. Bir elektronu olan hibridləşməmiş p orbitalı, gəlin davam edək və onu çəkək. Bu dəfə fərqli rəngdən istifadə edəcəm. Bucür hibridləşməmiş p orbitalı var dəhibridləşməmiş p orbitalının içində bir elektron var. Karbonların hər biri sp2 birləşmədədir. Gəlin davam edək və bunu təkrar quruluşunu çəkək. Etilen üçün quruluş. Bu dəfə başqa karbonla edək. Sağdakı karbon da sp2 hibridləşmədədir. sp2 hibrid orbitalını çəkirik və orbitalın içində bir elektron var. Və budur, başqa biri daha. Və sonra burada digər elektronla başqa biri var. Bu sp2 hibridləşməmiş karbonda həmçinin bir elektronlu hibridləşməmiş p orbitalı var. Davam edək və bir elektronla həmin p orbitalı çəkək. Bundan başqa, həm də nəzərə almalıyıq ki, olduğumuz hidrogen atomları var. Hər bir karbon 2 hidrogenə birləşib. Davam edək və hidrogenləri yerləşdirək. Hidrogenin hibridləşməmiş s orbitalında bir valens elektronu var. İndi isə s orbitalı və hidrogendən bir valens elektronu bu şəkildə qoyuram. Biz nə çəkdiyimizə baxanda üst-üstə düşən orbitalları görə bilərik. Bunu həm də əvvəlki videolardan. Sigma rabitə adı ilə tanıyırıq. Budur. Üst-üstə düşən orbitallar bu sigma rabitədir. Burada başqa üst-üstə düşən orbitallar karbon-karbon rabitəsi. Burada da həmçinin orbitallar üst-üstə düşür. Bundan başqa Burada digər 2 dənə var. Ümummilikdə molekulda 5 sigma rabitəmiz var. Gəlin davam edək və yazaq. 5 sigma rabitəsi var. Əgər onları quruluşda tapmaq istəsək, 1 bu sigma rabitə olur. Bu sigma rabitəsidir. Bu ikisindən biri sigma rabitə olur. Sonra isə buradakılar. Ümumi 5 sigma rabitə var. İndi yeni növbə rabitə əldə etdik. Bu hibridləşməmiş p orbitallarındandır. Üst-üstə düşə bilərlər. Yuxarıda və aşağıda üst-üstə düşürlər. P orbitallarının iki tərəfli örtüşməsini əldə etdik. Beləliklə P rabitə yaranır. P rabitə bura qeyd edək. P rabitə iki tərəfli üst-üstə düşmədir. Sigma rabitənin üstündə və altında üst-üstə düşür. Bu sərbəst istiqamətlənmənin qarşısını alır. Gəlin birlikdə etanın nümunəsinə baxaq. 2 karbona birləşmiş sigma rabitə ilə sərbəst istiqamətlənmə görərik. Amma bu pi rabitə istiqamətlənmənin qarşısını alacaq. Bu səbəbdən etilən molekulunun müxtəlif quruluşlarını əldə edə bilmirik. Pi rabitəyə görə sərbəst istiqamətlənmə yoxdur. Quruluşa baxdıqda rabitələrdən biri pi rabitədir. Mənim dediyim burdakıdır. Əgər sizin qoşa rabitəniz varsa, onlardan biri siqma rabitədir. Digər isə pi rabitədir. Bizim ümumilikdə bir pi rabitəmiz var. Əgər siz iki karbon arasındakı məsafə haqqında düşünsəniz, gəlin bunun üçün başqa rənglərdən istifadə edək. Bu karbon və karbon arasındakı məsafədir. Bu təxminən 1.34 angstromdir. Bu yatan molekulunda 2 karbon arasındakı məsafətən daha qısadır. Etan üçün xatırlasaq, məsafə təqribən 1.54 angstrom idi. Qoşar rabitə tək rabitədən daha qısadır. Bunun haqqında düşünməyin bir yolu s-i artırmaqdır. S-i artırmaq o deməkdir ki, elektron sıxlığı nüvəyə daha da yaxınlaşır. Bu isə dilimi əvvəlkindən bir az daha qısa edir. Nəticədə karbonlar arasındakı məsafə də beləliklə azalır. 0.34 angstrom dediyimiz kimi. Gəlin quruluşa bir daha baxaq. Vəz sterik rəqəmdən istifadə edərək. Bunu necə analiz etmək olar? Onu görəy indi. Strukturu təzədən çəkək. Burada karbon-karbon arasındakı qoşa rabitə və bucür hidrogenlərimiz var. Əgər bu vəziyyətə sterik rəqəm istifadə edərək yanaşırsınızsa, hibridləşməni tapmağı unutmayın. Bu konsepti istifadə edə bilərək sterik rəqəm sigma rabitə üstəgəl elektron cütlərinin sayına bərabərdir. Əgər mənim məqsədim bu karbon üçün sterik rəqəm tapmaq idisə, sigma rabitələrini saydım. 1, 2 və sonra məlumdur ki, qoşa rabitələrdən biri sigma rabitədir. Digəri p. Onlardan biri sigma rabitədir. Ümumilikdə 3 sigma rabitə. Karbon ətrafında 0 tək elektronumuz var. 3 + 0 3 sterik rəqəmini verir. 3 hibrid orbitala ehtiyac var. Və biz videoda gördük ki, sp2 hibridləşmə zamanı üç hibrid orbitalı yaranır. Əgər 3 sterik rəqəmini əldə ediriksə, biz sp2 hibridləşmə haqqında düşünəcəyik. Bir s orbitalı və 2 p orbitalı hibridləşir. Həmin karbon sp2 hibridləşmələrdir. Əlbəttə, bu da həmçinin hər kə sp2 hibridləşmədədir. Gəlin başqa nümunəyə baxaq. Bor triflorid. Bor triflorid. Əgər siz bor trifloridin Nöqtə quruluşunu çəkmək istəyirsinizsə, florla əhatəli bora ehtiyacınız var. Hər bir flor ətrafında elektronların oktet qaydası tamamlanmalıdır. Struktura əlavə edək. Əgər məqsədiniz borun hibridləşməsini müəyyən etməkdirsə, borun hibridləşmə dərəcəsi nədir? İndi gəlin sterik rəqəmlər konseptini istifadə edək. Borun hibridləşməsini tapın. Sterik rəqəm sigma rabitələrin sayına bərabərdir. Bu 1 2 3 4. 3 sigma rabitə + tək elektron. Bu 0 edir. 3 sterik rəqəmi bizə deyir ki, bu bor sp2 birləşmədədir. Borun 3 sp2 hibrid orbitalı və 1 p orbitalı var. Bu hibridləşməmiş p orbitalıdır. Gəlin davam edək və çəkək 3 florla birləşmiş bir bor və həmçinin bir hibridləşməmiş P orbitalımız var. İndi borla bağlı hesabama apardıqda onun sonuncu bir valent elektronu və karbonun olduğunu görürük. Karbonun 4 valent elektronu var. Borun isə sadəcə 3. Siz yaratdığınız sp2 hibrid orbitalı haqqında düşünəndə, sp2 hibrid orbitalı, sp2, sp2 və sonra bir hibridləşməmiş p orbitalı. Borun sadəcə 3 valent elektronu var. İndovalent elektronlarını qoyaq. 1, 2 və 3. Onun hibridləşməmiş p orbitalında heç bir elektronu yoxdur. Burada şəkllə baxdıqda boş orbitalı var və buna görə bor elektron cütünü qəbul edə bilər. Onun kimyəvi xüsusiyyətlərini düşünürük. Bor trifluridin edə biləcəyi şeylərdən biri borun elektron cütünü qəbul edərək Lewis turusu kimi davrana bilməsidir. Bu hibridləşmənin quruluş haqqında düşünməyə necə icazə verdiyi Nəyisə necə reaksiya girəcəyini təxmin etməyin nümunəsi haqqında bir yoldur. Bu bor sp2 hibridləşmədadır. Bu səbəbdən molekulun quruluşu haqqında danışa bilərik. Üçbucaq formasındadır. Burada konfiqurasiya üçbucaqdır. Deməli, rabitə bucağı 120 dərəcədədir. Əgər burada bor varsa, dairə haqqında düşünürük. Dairə 360 dərəcədir. Əgər 360-ı 3-ə bölsək, hər bucaq üçün 120 dərəcə əldə edirik. Növbəti videoda SP hibridləşməyə birlikdə baxacağıq.